Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Loson hamınızı salamlayıram. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl bir ərazidə, hündür yerdə, Masazır girişinə yaxın ərazidə tam fərqli üslubda, modern üslubda çox gözəl bir proyektin inşa olunan belə bir 3 mərtəbəli kupsalı, əla təmirli və çox keyfiyyətlə inşa olunan həyət evlərini sizə təqdim edirəm. Əməliyyətdə burada satışda deməli dəyərilizə 6 ev var. Fərqli-fərqli qiymətlərlə satışa çıxarılıb. Yola baxan evlər baxın, belədir, çox gözəldir. Fərqli üslubda satışda olmayan evlərdir. Həqiqətən çox maraqlı evlərdir və belə bir məhəlləsi var. Yol gördünüz kimi asfaltdır. Mərkəzi prospekt yolu yaxın yerdədədir. Yola baxan evlərin dəyərli izləyicilər, ə, əl qapısı, kar litka qapısı ayrılır və evin əlavə olaraq birinci mərtəbəsi böyük zilzəmi və qara hissəsidir. Eni ilə baxın, bu ev də belədir. Pəncərləri şəbəkə pəncərədir. Evlər həqiqətən də çox keyfiyyətlə tikilib. Yəni keyfiyyətlə tikilməsi evin hər mərtəbəsinin monolit beton olmağından, yəni bilmək olar, bina üslubunda tikinmiş evdir. Gördüyünüz kimi qapısına kimi asfaldtır. Küçənin trapına kimi qoyulub, mərkəzi kanalizasiya sistemi çəkilib, qaz, su, işıq, kanalizasiyası var. Yaxınlıqda telefon və internet xətti də var. Baxın, bu ev də eynə, baxın, bu proyektədir. Mən sizə hal-hazırda arxadakı evlərin videosunu çəkib təqdim edirəm. Birinci evlərdə hal-hazırda iş var. Qiymətləri də fərqli-fərqlidir. Videonun gedişatında qiymətləri sizə qeyd edəcəm. Ya Allah. Buray arxadakı evlərin ümumi görünüşüdür. Həqiqətən də gördüyünüz kimi tam rahat şəkildə maşın daxil ola bilər. Birinci evlərdə evin birinci mərtəbəsi qaraj və zildəmdir. Arxadakı evlərdə isə dəyərli izləyicilər, yəni qarajı yoxdur. Maşın birbaşa evin həyətinə girir və əlavə olaraq daşı mərtəbə hündürlüyünü böyük bir zildəmsi var. Hər mərtəbəsi 1, 2 və 3-cü mərtəbəsi monolit betonda tam fərqli üslubda gözəl bir proyektdə inşa olunub. Sənət sözsüz ki, qaydasındadır. Çıxarış mükətt kubçadır. Notarial qaydada alqısadq olacaq. Bir daha evin xarici görünüşünü sizlərə təqdim edim. İlk öncə mən sizə evin alt mərtəbəsini izinizəmsin təqdim edim. Mərtəbə hündürlüyündədir. Yəni, burada da nə sə bir otaq düzəltmə imkanı var. Və yaxud da ki böyük bir burada sport zal, oyun zalı və yaxud da ki letnə mətbəx böy bir zal üzətmə imkanı var. Kombi aparatı üçün nəzərdə tutulmuş isə baxın burdadır, ehtiyac su çəni var. Şişin xətti hamısı çəkilib və gördüyünüz kimi ev kolonlarla baxın inşa olunub və hər mərtəbəsi monolit betondur, çox keyfiyyətlə tinmiş, məsləhətli evlərdən biridir. Yəni tikilişinə görə çox həlladır. Keçək evin təmirilə sizi yaxından tanış edim. Və qiyməti barəsində məlumat Qeyd edim. Qiymətlər 125 və 135 min manat arasında dəyişilir. Arxadakı, yəni bu hal-hazır təqdim etdiyim evin qiyməti 135 min manatdır. Digər, yəni videonun əvvəlində çəkdiyim evlərin qiyməti isə 125 min manatdır. Belə bir koridoru var. Koridorun baş hissəsində yerləşir hamam otağı. İstipollu gördüyünüz kimi. burda şkaft dəpləkandan alt hissəsində. Deməli burda yerləşir evin qonaq otağı. Qapıları da yaxşı qapılardır. Yəni evdə istifadə olunan bütün təmir tikinti materialları yaxşı keyfiyyətli materiallardır. Yəni hal-hazırda bildiyiniz kimi bütün tikinti materiallarının qiyməti qalxıb və bugünkü Yəni satış qiymətinə uyğun qiymətli. Nəyinə görə? Həm yola yaxınlığına görə, bildiyiniz kimi, yola yaxın olduqda torpağın yəni, səti bahalı olduğu üçün evin də summası qalxır. Belə bir qonaq otağı var, 2 işıq düşən pəncərəsi var, TV xətti, kombi xətti və kanser xətti çəkilib. Evdə istipot sistemidir. Yəni radiator sistemi yoxdur. Bu evin mətbəxidir. Mətbəxi çox böyüdür. Mətbəxi 2 qapısı var, dəyərli izləyicilər. Baxın, bir qapı burdanı, bir qapı burdanı. Buranı istənilərsə, yəni ara kəsmə ilə bölüb burda balaca bir oturma otağı kimi istifadə edə bilər. Və yuxarıdakı mətbəxə qatı, baxın, belə bir böyük bir otaq kimi də saxlama imkanı var. Gördüyünüz kimi evdə radiator kombi sistemi, yəni istipol vasitəsilə çəkilib. Çox gözəl, yaxşı evdir. Yəni sözsüz ki, qoşa daşdır. Həm qoşa daşdır, həm hər mərtəbəsi monolit betondur. Həm dəşi şey gözəl bir ərazidə yerləşir. Düzüzi işləri qalıb. Baxın, burada işi xətləri çəkilib. Bunlar hamısı qoyulacaq dəşənməsi laminatdır. 2-ci mərtəbədə yerləşir 1-ci salonzeli. Gördüyünüz e, kimi 2-ci mərtəbədə 2 salonzeli var. Bir əsas salonzeli, digər isə böyük yataq otağındakı salonzeli. Bu böyük yataq otağı çox genişdir. Hətta qonaq otağı kimi də istifadə etmək olar. Burada yerləşir 2-ci mərtəbədəki böyük salonzeli. Buranın qapısı qoyulmayıb, qoyulub təhvil veriləcək. Deməli, burada qaldı 2 yataq otağı, 1 yataq otağı. Burada digər yataq otağı. Hər yataq otağında da TV xətti, konsol xətti çəkilib. 2-ci mərtəbədə kombi sistemi var. 1-ci mərtəbədə istilə sistemidir və evin heyvanı. Həyətində də gördüyünüz kimi 2-3 maşın tam rahat şəkildə daxil ola bilər. Buyurub əlavə məlumat üçün zəng edib doğum məlumat ala bilərsiniz. Sizin də satışın satışda mülkünüz varsa, tez satışına köməklik göstərə bilər.